Sözlə. Nəmə deydiğinimni bilirsən qo? Sən özünün yalğan çıxanlığını ispatlamısan mı? Mən obdan bilmə. Sənə nə oldu? Sən ağa şirkətinin pulları texnici cəyə qaytmamdı. Sən o pulların həmini özünün qılamaqçıma. Ondaq demə cənim. O pullar işkimizdir. Yox, mən qoğum mən. Mənim sən bilən bilə vəyran boğum yox. Şuna həmin əhvallarını bunun da deyimə. Doktor. Sən hazır nədə? Mən şirkətinin ağ qoylusudur. Yaxşımı? Sən nədə? Mən sırtda hazır. Sana deyilə azıraq gəp batdi. Hazır şirkətinin ağ qoyulusluğu kilə eləmsə. Telefonu deyilə bulmuşsa? Əməliyyətdə. Ötkənki şirkətinin hesabatı dükü pullarının kimin ağalıqını mən bilmə. Nəmə? O kim? O. Vəy! Yaş əgidun Seni görməsəm Bu dilimdə Gəm qayğı kün Seni görməsəm Nədə üzüm canım Seni görmədüm Göygən güzəllik Sən dərdin gəsən dava qandaqçıda isana seni görməsən qandaqçıda isana seni görməsən Seni görmesem, uval bulam.
Ada sen bağımdan? He, kila otura. Hazırak bir işini izlet girgen seni. Otura, branışırız. Otura. Ha, neymiş de? Şimdi bir daha iyi. Anda gitti yine almış. Hazır mama bir milyon lazım olmadı. Şu şirketin o savatından acırtıp etsem olmadı. Sen ne bileyim atsa? Ben çizdirden kayıt geldim ben. İsaatın çıkma çatakta hırkı bulanmayı beşin kötü gitip atsın. Şirket açmamda mı? Sen pek akıllıktın o. Bir taraf bulmamsa. Sen ne daha özgürlük ettin? Şirket ne? Nombor yapan iş kimiz kursak? 1 milyon pulga hüküm yetmez beni. Küçüğün yetmese emez. Biz hazır kıyıncılıkta. Kaç olmuşundan 1 milyon lazım. Kağımda özel karar barış kılası. Bu... Tuz tigenler Düşenmedi Senin ne mi karın? Ben köyümün anasını köyüp kalanlar kıldım. Hop da köyden basam. Senin köyden onu belirttim. Sen bir de hazır köşüme. Olur, o güzel gel. Özden çoğun bakı kıyalarım abi. Sen ne mi demekçi? Ben sana işim demekçim. Ben fakat senin bana tuzgörlük kalıqının kendini kılığına sana tuzgörlük kınmaydı kalıqı işinemse demekçi.
Мен жедел чыгып кеткенде кайыштырганда кайра таптым. Оч экенсе. Şirketi kurgan vakıtta ten kurdu. Sen çet elde rahat sürüp okuvatkan da. Bacapanı ben tattım. Bana lazımı pekat pul. Pul? Sen pulları mendek ağınlandı o zaman işte. Hatta günahsız canı zaman bulup sen.